Futbol üzrə Azərbaycan Premier Liqasında 8-ci tura yekun vurulub. Son oyun günündə Azal Şübəlanda Kəpəzi sınağa çəkib, oyunda azarkeşlər yalnız bir qola şahid olublar. 83-cü dəqiqədə Dario Federico-nun zərbəsini Aqil Məmmədov zərərsizləşdirsə də, top Julien Ebah'ın qarşısına düşüb. Kamerunlu hücumçu isə öz növbəsində çərçivəni dəqiq nişan alaraq gəncəlilərə qələbə gətirən yeganə qola imza atıb. Bu qalibiyyətdən sonra xallarının sayını ona çatdıran Sarıgöylər turnir cədvəlində 4 pilliyə yüksəliblər. Premier Liqanın növbəti turunda Kəpəz evdə Interlə qarşılaşacaq.